Aleyküm selam ve berekatü. Orada sual verir ki, bəzi insanların yanında misvak işlədəndə deyirlər ki, bu iyrəncliydi, yəni dişi sürtmək iyrəncliydi. Yəni evdə sürtsən yaxşı olar, evdə sürtsən yaxşı olar. Və bu səbəbə görürsən ki, məsciddə misvak işlətmək olmur. Yəni məsciddə misvak işlədəndə bəziləri, hətta məscid əhli də olsa belə, deyirlər ki, yox, bu iyrəncliydi, bu ədəbdən deyil, əxlaqdan deyil. Bunu ne nəsihət edəriz? Bunu necə yoluna qoymaq olar? Əvvəla qardaşım, kim kim misvakla diş təmizləməyə iyrənclik deyirsə, o insanın ya dindən xəbəri yoxdur, ya da ki, İslam əxlaqından xəbəri yoxdur. Və əlbəttə ki, misvakla diş təmizləmək Allahın Rasulundan 6 yerdə gəlib. 6 yerdə gəlib ki, 6 yerdə Allahın Rasulu misvakla diş təmizləməyi isbat olunub hədislərlə və onlardan biri də Allahın Rasulunu məsciddə iqamə verilən ərəfəsindədir. Əgər kimsə misvakla dişi sürtməyə, yəni iyrənclik filan deyirsə, yenə deyirəm, ya İslamdan xəbəri yoxdur, ya Allahın Rasulunun sünnəsindən xəbəri yoxdur, ya da ki, İslam əxlaqından xəbəri yoxdur. Bəli, misvakla məsciddə iqama vaxtı sürtmək olar və insanların içini təmizləmək olar. Amma hansı hallar bəyənilmir misvakla diş sürtən zamanı? Məsəl üçün görürsən ki, bəziləri camaatın içində misvakla dişin sürtür və ağzında müəyyən tüpürcək yığılır və camaatın içində sağına tüpürür, soluna tüpürür, qabağına tüpürür və yaxud da ki, biraz müəyyən səslər çıxardır. Bilmirəm indi bunu məqsəd yönünü eləyir, yoxsa ki, elə özü o cür elə davranır. Yəni bunlar olmaz. Çünki Allahın Rəsulundan yəni bu cür şeylər gəlməyib ki, Allahın Rəsulu misvak sürtə-sürtə ağzında müəyyən tüpürcək həcmini toplasın və sağa-sola insanların yanında sağa-sola tüpürsün, eləsin və ya da ki, ağzında müəyyən həcmdə yığsın və misvakla müəyyən səslər, misvak müəyyən səslər çıxartsın. Və bu olmaz. Yəni biz burada təkcə misvakdan iyrənənlərdən deyil, yəni misvakı düzgün istifadə etməyənlərə də biz etiraz eləyirik. Yəni hər şeyin sünnədə olması əlbəttə ki, gözəldir. Əlbəttə ki, gözəldir. Necə Allahın Rasulundan, məsələn, misvak barədə soruşanda deyirlər ki, ya Rasulullah, orucdur. İnsan məsələn dişini misvakla sürtəndə birdən onun nəyinlərindənsə uda bilər. Yəni bu onu göstərir ki, bəli, misvakla eləyən insan çalışmalı deyil ki, ağzına müəyyən həcmdə ağzının suyunu cəmləsin, toplasın ki, sonra da onu çölə ifraz eləməyə məcbur olsun və yanındakı insanlar da ondan xoşlanmasın. Bu olmaz. Və hətta ki, insan belə deyim də dişini elə sürtür ki, damaqlarını yuxarı qaldırır. Elə bir fırçayla sürtürmüş kimi və başlayır dişlərinin dibinə elə şotkalayır, şotka fasonda. Yəni fırça nə tərs sürtülərlə başlayır o tərəfə möhkəm səs çıxarda, sonra yuxarısını, sonra aşağını, sonra dişlərin üstünü, sonra bu bir tərəf, sonra o bir tərəf. Əlbəttə ki, yanındakı insan deyir ki, bu neyini ilə belə diş sürtərlər burada. Bax, o düzgün üslub deyil, düzgün forma deyil. Aydın daxı. Yəni, insan əgər bu cür dişinin təmizləməyinə ehtiyacı varsa, yəni bu şəkildə təmizləməyinə ehtiyac varsa, insan elə münasib yer seçsin ki, yaxşı olar ki, onu belə heç kim də görməsin. Yəni, əgər bu cür şiddətli, bu cür, belə deyim də, dişinin bu cür dərin təmizləməyini yəni istəyirsə. Amma yox, yüngülcə meçidin içinə gəlir və dişi də əlhəmdülillah vaxtı-vaxtını təmizləyir, eləyir və iqama verilən vaxtı misvakını çıxardır və dişlərinin, belə deyim, qabaq hissəsinə yüngül səs çıxartmadan, belə deyim, fırs-fırs-fırs bunlar eləmədən, məsələn, müəyyən ağız suyunu, tüpürcəyi ağzını toplamadan yüngülcə əxlaqla, ədəblə təmizləyir və sonra da misvakını təzədən, yəni çox islatmadan dişlərini sürtür və təzədən misvakı öz qabına qoyub, cibinə qoyursa, burada heç nə ədəbi əxlaqa zidd heç nə yoxdur. Ədəbi əxlaqa heç nə zidd yoxdur. Amma yox, insan
Məsəl üçün, belə deyim də, iqaməyə qədər dedikodu eləyir, boş-boş söhbətdənə və yaxud da bayırda dayanır, lağlağı, hır-hır, zır-zır, meclisə girmişi birdən sünnətləri qılar, vaxt gedər və ya sünnəti qılmaq təmbəlliyən çöldə dayanır və iqamə verilən vaxtı gəlir və misvakı çıxardır, sanki elə bir şey sünnəyə rəyət eləyən kimi gəlir meclisə camatınca başır, şar, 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 şar. Sonra müəyyən həcmdə tüfürcək toplayır, sonra cibindən salfetkanı çıxarır, tüfürür onun içinə, sonra misvakın baş tərəfini təzən ağzı ilə suyunu sıxır, təzən ona bir də tüfürür salfetkanı, sonra büşür, qoyur cibinə və misvakı da belə kobudcəsinə, yəni qoyur cibinə və camat deyir, subhan, bu nə hərəkət deyirsən, ay deyir, sünnədir də, xoşunuza gəlmir. Yəni xeyr, bu cür davranış sünnədən deyil. Bu cür davranış sünnədən deyil. Əvvəla sünnədən olur ki, insan meclisdə vaxtında girsin, sünnələri qılsın, otursun, zikr eləsin və əgər dişinin o cür təmizləməyinə ehtiyacı varsa, bir küncdə ehmalca təmizləsin, sadəcə iqamə veriləndə artıq dediyimiz kimi misvakı götürsün və ədəblə, əxlaqla səs çıxartmadan, belə deyim, insanların xoşuna gəlməyən qaydaların, üsublarla deyil, ehmalca, sakitcə misvakı çıxarsın, dişlərinə yüngülcə sürsün və sünnəyə rəayət elədiyi kimi və sonra da ehtiyatla, yəni qeyd edirik, yəni misvakın baş tərəfini tam islatmadan, sulu formaya gətirmədən misvakı yüngülcə sürtür və götürür kulonkaya, qoyur qabına, qoyur cibinə, camat baxır ki, əlhəmdülə, qardaş sünnəyə rəayət eləyir. Yəni, bu hara, biyaqki hal hara. Ona görə qardaşlar, çox vaxtı qardaşların sünnə adı ilə sünnənin düzün tətbiq eləməmələri müəyyən insanlarda sünnə haqqında bu cür əks məlumat yayılır insanlar arasında. Bu da əlbəttə ki, düzgün tətbiq olunmamasının nəticəsidir.